Xarı Bülbül Festivalının keçirilməsi nəzərdə tutulub. Allah qoysa Şuşada biz bu il onu keçirəcəyik. Molla Pənah Vaqifi məqbərəsi bildiyiniz kimi erməni vəhşiləri tərəfindən dağıdılmışdır. Onu o vaxt 1982-ci ildə Ulu Öndərimiz tərəfindən açılışı olmuşdur. Çox gözəl bir memarlıq bir abidəsi idi. Təəssüflər olsun, erməni işğalının nəticəsində həmin abidə demək olar ki, dağıdılmışdır və artıq cənab prezidentin sərəncamı ilə onun bərpası başlanılıb və çox güman edirik və ümid edirik ki, bu il yay aylarında o bitəcək və biz Molla Pənah Vaqifin poeziya günlərini Şuşada keçirəndə həmin o abidə o vaxta hazır olacaq.